Bir daha salam əziz müdavimlər. Düşünmüşdüm birinci videoda bütün 38 sualında izahım verim. Biraz texnik səbəblərdən dolayı video dayandı və mən onu tək yerləşdirdim. Və düşünürəm ki, elə kifayət edir ki, hər video 18, 15, 20 dəqiqə olsun. Həm sizə sıxıcı gəlməsin, həm də belə hiss isə baxılanda düşünürəm ki, daha da dözüləsi olur videolar. Yəni, çox da vaxtınızı aparmış kimi görünmür. Deməli, 7-ci sualımız. Şəkildə verilən yaylardan 20 kg yük asılarsa, 1-ci və 2-ci yaylarda yaranan elastiki qüvvələri hesablayın. Bilirik ki, bu paralel birləşmədir. Paralel birləşmə zamanı ümumi yaranan qüvvə, yəni hansı ki burada ümumi yaranan qüvvəmiz olacaq, cismin çəkisi 200 N, ayrı-ayrı qüvvələrin cəminə bərabərdir. Yəni burada qüvvələr sabit deyil və ya bir-birinə bərabər deyil. F1 üstə gəl F2 bərabər olacaq 200 N-a. Bəs burada eyni olanlar nədir? Yayların uzanmaları, yəni mütləq uzanmaları bir-birinə bərabər olacaq. Birinci yay üçün F1 bərabər 2KX, bilirik elastiklik qüvvəsinin cüsuru KX-dır. Və birinci yayın sərtliyi 2K verildiyindən 2KX yazırıq. İkinci yayın elastiklik qüvvəsi isə, yəni yaranacaq elastiklik qüvvəsi 3KX-a bərabər olar. Bunları əgər biz bu birinci tənliyi də yerinə qoysaq, alarıq ki 5KX bərabərdir. Kavrosun x bərabərdir 200 N-a. 1KX üçün də almış olarıq 40 N. Bərabər 200. KX-ın özü də bərabər olacaq 40 N-a. Deməli, 1KX-ımız 40 N olarsa, bunu biz 2-ci və 3-cü tənliklərdə yerinə yazsaq, F1 üçün alarıq biz 80 N. 80 N. F2 üçün isə alarıq biz 120 N. Deməli, yaylarda yaranan elastik qüvvələri uyğun olaraq 80 N və 120 N-a bərabər olacaq. Bu da C variantına uyğundur. Daha sonra növbəti 8-ci sualımız. Düzdür, şərt tam yadımda qalmayıb, amma təxminən belə bir məsələ idi. Metal üzərinə 4 elektron volt enerjili fotonlar göndərilir, fotoeffekt baş verir və deməli, kinetik enerjiləri 2 elektron volt olur. Metal üzərinə 6 elektron volt enerjili fotonlar göndərilərsə, kinetik enerji nəyə bərabər olar və ya neçə elektron volt olar? Deməli, ilk anda biz bilməliyik ki, metalın çıxışı dəyişməyəcək. Ona görə ki, bir metal üzərinə həm 4 elektron, birinci halda 4 elektron volt enerjili fotonlar, ikinci halda isə 6 elektron volt enerjili fotonlar göndərilir. Heç bir halda çıxışı dəyişmir. Çünki bilirik, çıxışı yalnız metalın növündən asılıdır. Ona görə çıxışı heç bir halda dəyişmir. Biz ona görə də tapa bilərik birinci haldan çıxışını. Bilirik, fotonun enerjisi kinetik enerji ilə çıxış işinin cəminə bərabərdir. 4 elektron volt bərabərdir. 2 elektron volt üstə gəlsin A çıxış. Biz almış olaraq ki, A çıxış bərabərdir 2 elektron volt. Bunu da aparıb, Y foton bu 1 idi, Y foton 2 də yerinə qoysaq, yəni Y foton 2-ni bizə verib 6 elektron volt, bizdən artıq istəyir ikinci kinetik enerjini, digərin birinci kimi qeyd edək. Y kinetik, birinci tənliyimizdən gördüyümüz kimi Y kinetik də bərabərdir, Y foton çıxılsın, A çıxış. Buradan da alarıq ki, Y kinetik bərabərdir, 6 çıxılsın bu 2 elektron volt. Kinetik enerji bərabər olacaq 4 elektron volta. Düzdür, şərt tam yadıma düşməsi də təxminən belə idi. Sadə bir məsələdir. Sadəcə Einstein fotoeffekt tənliyini yazıb yerinə qoymaq lazımdır və bilmək lazımdır ki, eyni bir metal üzərinə göndərilən enerjili fotonlar çıxışını dəyişməz. Çıxışı onda dəyişər ki, metallar müxtəlif olsun. Deməli, belə sadə bir sual. Deyir, aşağıda verilən zərəciklərdən hansı? İşıq sürəti ilə, aşağıda verilənlərdən hansı işıq sürəti ilə, vakumda işıq sürəti ilə yayıla bilər. Sualı tam yazmamışam, yayıla bilərdi. Deməli, belə beta şüalar, səs dalğaları, mikrodalğalar. Biz bilirik ki, səs dalğaları ümumiyyətlə vakumda yayılmır. Ən sürətli yayılır bərk mühitlərdə. Beta şüalar işıq sürətinə yaxın sürətlə yayılsalar belə işıq sürəti ilə yayılmırlar. Mikrodalğalar isə işıq sürəti ilə, vakumda işıq sürəti ilə yayıla bilirlər. Cavab olacaq yalnız 3, yəni B variantı. Bu da sadə bir sual idi. Deməli, bu sual düzü mənim qarşıma çıxmamışdır. İlk dəfə imtihanda görürdüm. Ola bilsin ki, sizin qarşınıza çıxıb, artıq xəbəriniz var. Deməli, iki müxtəlif sıxlıqlı maye qarşıdılaraq eyni cinsli məhlul alınır.
Mayələrin kütlələri bərabər olarsa, qarışığın sıxlığını düstur ilə hesab, hansı düstur ilə hesablanır? Deməli, kütlələr eynidir. Deməli, M1 bərabər M, yəni birinci cismin mayənin kütləsi M1, M, ikinci mayənin kütləsi M2 bərabər M'dir. Bunlar qarışdırılarsa, təbii ki, kütlə 2M olacaq. Və qarışığın sıxlığı, rho qarışığın sıxlığını rho ilə ifadə etsək, birinci mayının sıxlığı rho 1, ikinci mayının sıxlığı rho 2 ilə işarə edək. İmumi həcmimiz ayrı-ayrı həcmlərin cəminə bərabər olacaq. V-nin yerinə M bölünsün, 2M bölünsün, üzr istəyirəm, rho qarışıq. Nəyə görə 2M? Çünki axırda əmələ gələn həcm 2M bölünsün, rho qarışığa bərabər olacaq. Kütləmiz 2M-dir. V1 bərabərdir M böl rho 1, üstə gəlinsin, M bölünsün, rho 2. Bilirik ki, M eynidir, M bir-birinə bərabərdir. Ona görə də burada M-lər ixtisar gedə bilər. Hər tərəfdən M-lər gedir. Alırıq ki, 2, deməli, 2 bölünsün rho, dair o qarşıq yazmıram, bərabərdir 1 böl rho 1, üstə gəl 1 bölünsün rho 2. Orta məxrəc əgər rho 1, rho 2 olarsa, sürətli olacaq rho 2, üstə gəl rho 1 və biz rho-nu taparsaq, məxrəc tərsinə çevrilir və ya sürətlə məxrəc yerini dəyişir. 2 də çarpazı olacaq aşağıya. 2 rho 1 rho 2 bölünsün rho 1 üstə gəl rho 2. Bu da uyğundur A variantına. Deməli biz həcmin yerinə ümumi alınan həcmin yerinə 2m bölünsün rho qarışığın sıxlığını yazırıq. 2m yazmağımıza səbəb də odur ki, kütlələr məhlulların kütlələri və ya mayələrin kütlələri bir-birinə bərabər olduqlarından toplayarkən bizə verəcək 2M-i. Növbəti sual 11-ci sualımız. Tranzistor üçün verilənlərdən hansı doğrudur? Saydə sualdır. Saydə və nəzəriyyə əsaslanan sualdır. İş prinsipi PN keçidinə əsaslanır, doğrudur. Yarım keçirici diod və yarım keçirici diodumuz və tranzistorun iş prinsipi PN keçidinə əsaslanır. Tranzistorumuz baza, kollektor və emitter hissələrindən ibarətdir. Emitterdən gələn cərəyan bilirik P, N, P. Bura kollektordur. P müsbət, P müsbət, N isə mənfi qütbə birləşməlidir. Emitterdən axan cərəyan gəlir tökülür bazaya. Cərəyan dediyimizdən elektronlar gəlir tökülür bazaya. Elektronlar mənfi, baza mənfi olduğundan həmin elektronlar sürətlənərək, mənfi mənfi nitelərdən sürətlənərək kollektora doğru hərəkət edirlər. İş prinsipi termoktor emisiyasına əsaslanır. Artıq səhv olar, çünki artıq biz iş prinsipi deyib PN keçidinə əsaslanır. Zəif şıxselini ölçür və qeyd edir. Xeyir, dedik, sürətləndirir, gücləndirir. Yəni 4 elektromaqnit rəqslərini gücləndirir. Yarım keçirici cihazdır, doğrudur. Həm yarım keçirici diod, həm tranzistor yarım keçirici cihazımızdır. Olacaq 1, 4 və 5. Doğru cavabımız. Növbəti 12-ci sualımız. Dəyişən cərəyan dövrəsinə kondensator və sarğac birləşdirilmişdir. I1 bərabər I2, yəni ampermetrlərin birinci və ikinci ampermetrlərin göstərişi 1 amper göstərir. Əgər dəyişən cərəyanın periodu 2 dəfə artırılarsa, A1, A2 və A3 ampermetrləri üçün uyğunluğu müəyyən edin. Deməli, burada A1 ampermetr birləşdirilib sarğac. I maksimum bərabər olur sarğac birləşdirilmiş dövrdə. U maksimum bölünsün X elə. X-elin də yerinə bilirik. Omega L yazırıq. Omega-nın da yerinə biz periodu gətirməliyik. Çünki period artıb. O maksimum bölünsün. Buradan bir ox şərisi qoyaq. 2 pi böl T vurulsun L. T də bilirik. Qalxacaq yuxarı. Əmələ gəlir. O maksimum vur T bölünsün 2 pi L. Gördüyümüz kimi sarğac birləşdirilmiş dövrədə cərəyan şiddəti period ilə düz mütənasib asılıdır. İndi kondensator qoşulmuş dövrəyə baxaq. Maksimum bərabər, U maksimum bölünsün XC-dir. XC də 1 bölə omega C olduğundan U maksimum vur omega C, U maksimum vurulsun 2P, yenə period gətiririk üstürə, vurulsun C. Kondensator birləşdirilmiş dövrədə isə periodla tərs asılıdır. Deməli, əvvəlcə hər biri 1 amper idi. Məsələn, bu da 1 amper idi, bu da 1 amper idi. Period 2 dəfə artdığından, sarğac qoşulmuş dövrədə periodla düz asılı olduğundan 2 dəfə artar olacaq 2 amper. Yəni, I1 olacaq 2 amper, 1C. I2 isə periodla tərs asılı olduğundan, period 2 dəfə artdığından bu 2 dəfə azar olur, 0,5 amper. İndi biz bir şey də bilməliyik ki, bunlar biri sinus, biri kosinus və ya biri
Məsələn, sarğac qoşulmuş dövrdə cərəyan işlətən rəqsləri gərginliyin rəqslərindən pi bölü 2 qədər geri qalır. Kondensatorda isə əksəndir. Yəni, əks fəzada rəqs etdiklərindən A2 taparkən I1 üstə gəl I2 yazmağımıza baxmayaraq, əks fəzada rəqs etdiklərindən biz alarıq ki, I2 çıxıs, I1 çıxılsın I2, yəni 2 çıxılsın A3 üçün alarıq və I3 üçün alarıq 2 çıx. 0,1 bərabər olacaq 1,5 amperə. Yəni, belə bir cavab aldıq. 1-də oldu. Deməli, 1-də olacaq 2 amper C. 2-də olacaq B. Burada ikinciyə A2 olmalıdır. Hər birinə A3 yazmışam. Onu düzəliş edərsiniz sizdə. 3-də də olacaq 0,5 amper, yəni B. Yox, 1,5. Daha doğrusu D variantı uyğun gələcək. Burada olacaq D variantı. A3-də deməli taparkən 2-dən çıxırıq 0,5-i. Burada 0,5-dir. Alırıq 1,5. Növbəti 13-cü sualımız çox maraqlı sualdır. Mayın müstəvi üzərində kütləsi 10 kg olan cisim sükunətdə qalması üçün müstəviyə paralel neçə Newton qüvvə ilə təsir etmək lazımdır? Bilirik ki, əgər bunu aşağı doğru dartan mj sinus alfadır, yəni ağırlıq qüvvəsinin üfüqə paralel toplanandır. İndi onları qeyd edəcəm. Əgər bu sükunətdə qalırsa, yəni mj sinus alfanı aşağı dartdığından bizim sürtünmə qüvvəmiz istiqamət olacaq yuxarıya doğru. Deməli, mj bilirik. Həmişə cismin mərkəzindən düz yerin mərkəzinə doğru yönəlir və bunun iki toplananı olur. Biri səthə perpendikulyar toplananı mj kosinus alfa, biri isə səthə paralel toplananı mj sinus alfa. Sürtünmə qüvvəsində, yəni bu cisim sükunətdə olması üçün, əgər F qüvvəsinin təsirində bu hərəkət etsəydi, sürtünmə qüvvəsi də aşağı olardı. Amma bu hərəkətə gəlməyib. Hal-hazırda bizdən istəyir ki, sükunətdə olsun, ona görə sürtünmə qüvvəsini mj sinus alfanın əksinə. Çünki bizdə bu dəqiqə hal-hazırda hərəkət etdirməyə çalışan mj sinus alfadır ki, o da istəyir aşağıya doğru cismi dartsın. Yadda saxlayın, əgər hərəkətdədirsə, F sürtünmə bizim F dartımızın əksinə, yox sükunətdədirsə, biz məcburuq ki, onu F ilə eyni istiqamətdə götürək. Bu, deməli, bu düsturlar Rüstəmovun kitabında da var. Orada da diqqət eləsəz, görəcəksiniz. Deməli, buradan alarıq ki, mj sinus alfa, yəni, yalnız biz baxırıq paralel toplanlara, bizə perpendikulyar toplanlar lazım deyil. Çünki hərəkət üfüq boyunca, özür istəyirəm, mail boyunca baş verir. Mj sinus alfa üstə gəlinsin, mj sinus alfa bərabərdir, F üstə gəlinsin, F sürtünmə. F də burdan bərabər olacaq. Mj sinus alfa çıxılsın. F sürtünməni deyənə bilirik. Mü mj kosinus alfa yazmalıyıq. Daha sonra yerinə qoysaq 10 vurulsun 10. Sinus alfa 37 dərəcədə alır 0,6 çıxılsın. Mü-nü verib 0,3 vurulsun yenə 10 vurulsun 100 vurulsun 0,8. Deməli, bura bizə verir 60-ı, burada bizə verir 24-ü, 60-dan da 24 çıxırıq, qalır 36. Yəni, B variantı. Bilmədim, video getdi yoxsa getmədi. 14-cü sualımız. Bunun mən sizə iki yolun deyəcəm. Hansı ki, biri yadımızda qalsın deyədir. Görürük ki, burada F qüvvəsi üfüqlə bir bucaq əmələ gətirib. Belə bucaq əmələ gətirən qüvvələri, vektorları fərq etməz, toplanlara ayıraraq hesablamaq bizə sərf edir və ya elə onunla da tapmalıyıq. Deməli, bir Y oxu boyunca, bir də X oxu boyunca bunun toplanlarını çəkməliyik. Bura olacaq Fx toplananı və ya səthə paralel toplananı, Fy toplananı və ya səthə perpendikulyar toplananı. Biz riyaziyyatdan bilirik ki, bucağa bitişik katetin, yəni hansı ki Fx-ın hipotenuza nisbəti bizə kosinus alfanı verdiyindən Fx-ı biz alarıq F vurulsun kosinus alfa. Fy-də, yəni bucağın qarşısındakı katetin hipotenuza nisbəti bizə sinus verdiyindən alırıq F sinus alfa. Daha sonra bizdən buradan istəyir sürtünmə qüvvəsinin ifadəsini. Bilməliyik ki, cisim sağa doğru, yəni F qüvvəsinin təsirilə sağa doğru hərəkət etdiyindən sürtünmə qüvvəsi hərəkətin əksinə, özü burada qeyd etmişdi ki, səhv eləmirəm, yeyin, aha, var orada, bərabər yeyinləşən hərəkət edir. F sürtünmə qüvvəsi də hərəkətin əksinə təsir edəcək. Burada başqa hansı qüvvələr var? Dayağın reaksiya qüvvəsi var, düz yuxarıya doğru. Çəkisi var,
yəni P aşağıya doğru MJ-si. Buradan biz götürməliyik hansı qüvvələri? Sətə paralel qüvvələrə baxsaq, F kosinus alfa və F sürtünmədir. Sətə perpendikulyar qüvvələrə isə baxsaq, N, F sinus alfa və MJ görərik. Biz də bilirik ki, F sürtünmənin üstü mu vurulsun N-dir. Burada biz N-i tapıb, gətirib yerinə qoymalıyıq. Deməli, biz bilirik ki, Y oxu boyunca, əgər belə suallar verilərsə və bizə desə ki, əvəzləyici qüvvənin Y və X oxu boyunca toplananların tapın. Fy boyunca, yəni Y oxu boyunca cisim hərəkət etmir. Yəni Y oxu boyunca cisim sükunətdədir. Ona görə də Y oxu boyunca cismə təsir əvəzləyici qüvvə sıfıra bərabər olduğundan, deməli, aşağı və yuxarı təsirdən qüvvələr bir-birini tarazlaşdırır. Bizdə burada yuxarı təsirdən qüvvəmiz N üstə gəl MJ sinus alfa bərabərdir MJ-yə. Bizə lazımdır N. N də bərabər olar. MJ çıxılsın MJ sinus alfa. MJ sinus alfa. Üzr istəyirəm. MJ sinus alfa yox, F sinus alfa. Üzr istəyirəm. F, çünki dedi ya, F sinus alfadır. Çıxılsın, F sinus alfa. Aha, gətirib bunu F sürtünmədə yerinə qoysaq, biz alarıq B variantını. İkinci halda, əgər sizin düstur yadınızda qalırsa, sadəcə o toplamadır, yoxsa çıxmadır deyə fikirləşirsinizsə ki, hansıdır? F qüvvəsi üzü yuxarı yönəlib, MJ isə üzü aşağıdır. Bunlar əks istiqamətdə olduqlarından çıx olaraq xatırlaya bilərsiniz. Bir də var cismi itələdikdə. Cismi itələdikdə isə F qüvvəsi də üzü aşağıya doğru yönəlir. MJ də aşağı, orada isə toplama olur. Yəni, bu üsulundan da yadınızda qala bilər. Ən azından bu da sizə bir köməkliyə edə bilər.